Bismillahir Rahmanir Rahim, hörmətli müsəlmanlar, hər birinizə Allahın salamı ilə salamlayıram. Bir məsələ toxunmaq istərdim. Bu məsələ də insanlarla olan münasibətdir. Uca Allah Qurani-Kərimdə buyurur: "Bismillahir Rahmanir Rahim. Uqulu lin-nasi husna." İnsanlara gözəl sözlər deyin, gözəl davranın. Birincisi siz hər hansı bir sizin əməliniz, əgər o şəxs müsəlmandısa, mazəhətdə səhv edənlərsə bunun etdiyi hər hansı bir səhv və xəta digər müsəlmanların da üzə, üzərinə bəzən yaxıla bilər. Məsələn, tutaq ki, ticarəti bir iş görürsüz və kimisə aldadırsınızsa, siz özünüzə ziyan vurmaqla bərabər həmçinin digər müsəlmanların da haqqına girmiş olursunuz və onlara da ziyan vurmuş olursunuz. Çünki bəzən insanlar e, sizi yəni bir namaz əhli, bir müsəlman olaraq, bir ibadat olaraq, əhli olaraq tanıyır, lakin hər hansı bir xətavuzdan irəli gələrək sonradan digər müsəlmanlara da bu formadan munasibət bəstidir ki, mən məsələn filan kəs müsəlmanla əhd bağladım, amma o mənə pulumu vermədi, pulumu kəsdilər, məni usta kimi işlətdi, pulumu vermədi kimi şikayətlər də bütün müsəlmanlara yaxına bilər və bunun da günahını, bunun da günahını həmin şəxs götürür. Əgər bu yayılarsa və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, kim hər hansı bir xeyirə səbəb olarsa ondan sonra bütün o xeyir edənlərin səbəbi ona gələr. Həmçinin kim bir şər işə səbəb olarsa, ta ki sən hər hansı bir kəsi işlədirsən, öz işçindir ya evində olan ustadır. Hər kəs ola bilər. Onun pulunu və ya haqqını vermirsənsə və bu yayılırsa və insanlar arasında bu yayılırsa bütün o yayılanlar, eşidənlərin günahı sənə də yazılacaq. Peygəmbərimiz sallallahu alayhi ve sellem bizlərə eee gözəl tövsiyələri var. Ustanın və ya sənə iş görən bir insanın və ya fəhlənin e, alınının təri soyumamış, onun haqqını verdiyə Peyğəmbərimiz sallallahu alayhi ve sellem bizlərə tövsiyə edir. Həmçinin Peyğəmbərimiz buyurur: "Əl-Müminuna inda şurutihim" Möminlər, orkestər, onlar şərtlərinin üzərindədirlər. Yəni onlar nə danışırlarsa şərtləşirlərsə, ta ki mən sənə bu işə görə bu qədər əmək haqqı ödəyəcəmsə, bunu mütləq bir şəkildə etməlidirlər. Və həmçinin Peyğəmbərimiz sallallahu alayhi və sallam buyurur ki, münafığın əlamətlərindən də biri əhd verdiyi halda o əhdinə sadiq durmur. Sözün üstə durmur və bu da münafiqliyin, nifaqın, ikiüzlülüyün əlamətidir. Və ona görə insanlarla gözəl münasibət bəstəmək lazımdır. Hətta siz də vaxt keçdikcə görürsünüz ki, şey, insanlar çox gəzəbli olur. Hətta maşın sürəndə belə insanlar gəzəbli sürür. İnsanlar biraz gəzəbli olublar. Və bu da insanların kiminsə evində, kiminsə işində hər hansı bir problemlərdən irəli gələ bilər. Və ona görə insanlarla münasibət bəstədikdə hər zaman bu üzrü gətirəcə ola bilsin, problemi var, ola bilsin sıxıntısı var, ola bilsin İ mənim bilmədiyim bir xəstəliyi var ki, bu onu e, gözəl sözlərdən danışmaqdan məhrum edir və gəzəbli danışır. Amma ki, sən fürsətçüsən, yaxşılıq et, sən gözəl şəkildə danış və ulu Allahım bu sözünə özünə rəhbər tut. Qulul lin-nasi husnə, insanlara gözəl sözlər deyin, gözəl danışın sözünü tut və görəcəksən ki, Allah sənin işivə sözünə e, necə də bərəkət verir ona görə çalışaq bir-birimizə gözəl davranmaq. Xüsusən də namaz dərhəli olan, ibadətə dərhəli olan insanlar mütləq bir şəkildə, gözəl şəkildə davranmaq məcburiyyətindədirlər. Çünki Allah bunu bizdən istəyir. Və qulul lin-nasi husnə. İnsanlarla gözəl danışın, qonşularla olan münasibət. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, qonşusu ac olub, özü toxulub yatan bizdən deyil, bizdən deyil. Yəni İslamla nam münasibədə İslam çox böyük bir önəm verir. Zaten İslam sözünün mənası salam, sül deməkdir. Yəni insanlara sül olsun, gözəllik olsun, yaxşılıq olsun desə. Ona görə bu şeylərə diqqət etməkdə böyük bir fayda var. Allah hamızdan, sizdən, bizdən hamızdan razı olsun və bizim xətalarımızı, günahlarımızı, etdiyimiz səhvlərimizi bizlərə bağışlasın. Salamun aleykum və rahmetullah.